Hörmətli Diaspora Info saytının izləyiciləri, hal-hazırda Umud və Sabir Şirinov qardaşları ilə müsahibəmizi davam etdiririk. Sabir Şirinovla söhbətimiz Nikolayev şəhərində baş tutdu. Bilirsiniz ki, onların elədiyi qəhrəmanlığa görə Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyev onları igidliyə görə medali ilə təqdim elədi və özü şəxsən onlarla görüşdü. Onlar geriyə qayıtdıqları üçün bu təəssüratları da bizim seyircilərimizlə, oxucularımızla bölüşmək istəyirlər. Buyurun, Sabir müəllim. Mən bu işdə əziyyəti keçən insanları qeyd eləmək istəyirəm. Bu işdə bunun yayıb Adil Babayev internet vasitəsilə Yunus Əmni, Yunus Əliyevi xüsusi qeyd eləmək istəyirəm. Kiyevdən qeyd eləmək istəyirəm Rövşən Tağıyevi. Bu insanların çox əziyyəti keçib. Xəyam müəllimi qeyd eləmək istəyirəm. Allah canlarını sağ eləsin. Bu işdə çox əziyyəti keçmişdir. Azərbaycanda necə oldu? Prezidentin qəbulundan bir neçə kəlmədir? Azərbaycanda bizi yüksək səviyyədə qarşıladılar. Allah hamısının canını sağ eləsin. Cənab prezident bizə igidlik medalı təltif elədi. Mehriban xanım, Allah hamısının canını sağ eləsin. Təşəkkür. Azərbaycanda bizi yüksək səviyyədə qarşıladılar. Qayğı göstərdilər. Təşəkkür edirik cənab prezidentinə və Mehriban Əliyevə. Çox sağ olsunlar. Yəni, yenə də Nikolayev şəhərində öz işinizə davam elətdiririk. Yenə də Nikolayev şəhərində öz işinizə davam elətdiririk. Çox təşəkkür edirəm Azərbaycan xalqına da. Bizə dəyər verdilər. Çox sağ olsunlar. Sağ olun, təşəkkür edirəm müsahibəsini. Çox sağ olun.